Növbəti mövzumuzu qeyd edeyim. Xüsusən də valideynlərimiz, analarımız bizə çox suallar ünvanlayırlar və əsas da bu mövsümdə uşaqlar tez-tez xəstələnməsi, təkrar-təkrar infeksiyalara yoluxması, yəni uşaqlarda təkrarlayan infeksiyalar haqqında məlumat verəcəyik bugün size. Təbii ki, həkim mütəxəssisimiz tərəfindən. Əgər bu mövzuda suallarınız varsa, həkim alt xəttiş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Proqramımız canlı yayımlanır və qeyd edeyim ki, qonağımız Respublika Müalicəvi Diaqnostika Mərkəzinin uşaq sağlığı və uşaq xəstəlikləri uzmanı neonatoloq Yalçın Mirzəyevdir. Doktor, buyurun. Hoş gəlmişsiniz, doktor. Necəsiniz? Təşəkkür edirəm. Buyurun, zəhmət olmasa keçin. Çox xoşdur sizi yenə studiyamızda görmək. Təşəkkür edirəm gəldiyinizə görə və mən ilk əvvəl sizin haqqınızda tamaşaçılarımıza məlumat vermək istəyərdim cəlzənizlə və sonra bir aksiyanı əziz tamaşaçılarımız sizin nəzərinizə çatdıracağım. Yalçın Mirzəyev Azərbaycan Tibb Universitetini bitirdikdən sonra 2012-2017-ci illərdə Hacettepe Universiteti Uşaq Sağlığı və Uşaq Xəstəlikləri Fakültəsində təhsil almışdı və Uşaq Sağlığı və Uşaq Xəstəlikləri uzmanlığına yiyələnmişdi və bundan sonra bir müddət Antalya Özəl Olimpos Xəstəxanasında fəaliyyət göstərmişdi. Hal-hazırda Respublika Müalicəvi Diaqnostika Mərkəzində fəaliyyət göstərir. Uşaq sağlığı və uşaq xəstəlikləri uzmanı neonatoloq Yalçın Mirzəyev. Və mən Respublika Müalicəvi Diaqnostika Mərkəzində keçirilən bir aksiyanı sizin nəzərinizə çatdırmalıyam tamaşaçılarımız. Deməli, bu mərkəzdə 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə aksiya elan olunur. Yalnız bir gün 30 may saat 18:00-dan 23:00-a qədər gecə poliklinikasında uzman pediatr Yalçın Mirzəyev tərəfindən bütün pediatrik müayinələr ödənişsiz aparılacaq. Pediatr tərəfindən təyin ediləcək laborator analizləri isə 20% endirim olacaq. Ətraflı məlumat üçün əlaqə nömrəsi 012-913. Əziz tamaşaçılarımız, buyurub Respublika Müalicəvi Diaqnostika Mərkəzində bu aksiyadan yararlanmağınızı biz sizə tövsiyə edirik. Yalçın doktor, mən istəyərdim elə ilk başlayaq bu gecə poliklinikası haqqında bir-iki cümlə ilə tamaşaçılarımıza məlumat verəyik. Çünki çox vacib bir məqamdır. Valideynlər əgər işləyirsə, səhərlər həkimə müraciət edə bilmirlər. Necə etmək lazımdır müraciət etmək üçün? Əvvəlcədən yazılmaq mı lazımdır? Hansı günlər keçirilir? Gecə poliklinikası ümumiyyətlə dünyanın bir çox ölkələrində tətbiq olunan bir praktikadır. Azərbaycanda da istifadə olunmağa başladı. Bizim buradakı məqsədimiz həm gecə saatlarında uşaqların birisi şikayətlərində daha çox artış olur. Temperatur olsun, digər xəstəliklər, digər şikayətlərdə gecə saatlarında bir artış görür və ailələr çox vaxt müraciət həkimə doğru bir adresə müraciət edə bilmirlər. Bundan əlavə işlə əlaqədar olaraq, iş saatları ilə əlaqədar olaraq, həyat şəraiti ilə əlaqədar olaraq gün içində həkimə gedə bilməyən, uzman müayinəsini keçə bilməyən ailələr olur ki, bunların da uşaqlarını yenə 6-dan saat 18-dən 23-ə qədər bizim tərəfimizdən pediatrik müayinələr aparılacaq. Bu həftənin seçilmiş günlərində olur, ayın əvvəlindən təyin olunur və bəlli olur hansı günlərdə olacaq. Müayinə canlı növbəyə əsasən aparılır. Yəni əlavə bir sıra almağa və ya randevu almağa ehtiyac yoxdur. Nə gözəl və mən qeyd elədim ki, təkrarlanan infeksiyalar haqqında bizim tamaşaçılarımıza faydalı məlumatlar verəcəksiniz. Çox müraciət edirlər, xüsusən də analar çox suallar ünvanlayırlar ki, uşağı müalicə edirik, bir müddət sonra yenə də xəstələnir. Nə deməkdir bu təkrarlanan infeksiyalar uşaqlarda? Ümumiyyətlə, təkrarlanan infeksiyalar əslində çox səhv bilinən bir qavramdır. Nə mənada? Yəni, təkrarlayan bizim üçün bir pediatr olaraq, bir həkim olaraq təkrarlayan infeksiya qavramı biraz fərqlidir. Bu infeksiyanın xarakterinə, tutduğu sistemə, uşağın yaşına görə təbii ki, say və xəstəliyin şiddəti olaraq dəyişiklik göstərə bilər. Yəni, tək bir qavram deyil ki, bizdə uşaq bir ildə bu qədər xəstələnirsə, biz bunu təkrarlayan infeksiya qəbul edirik. Bu, hər bir sistem üçün fərqlidir. Məsələn, tənəffüs yolu infeksiyalar üçün biz 5-6-dan üzərində infeksiya keçirsə uşaq, biz bunu təkrarlayan infeksiya olaraq qəbul edirik. Niyə bu hallar çox olur və hansı yaş qrupunda daha çox görürük biz bu halları? Təkrarlayan infeksiyaların çox görülməsinin əsas səbəbi uşaqların bilirik ki, böyük insanlardan fərqli olaraq infeksiyadan qorunmaq kimi bir məntiqləri, bir yanaşmaları, bir düşüncələri olmur və onlar çox vaxt xəstə uşaqlarla çox rahat təmas edə bilirlər, hijyenlərinə çox düzgün riayət edə bilmirlər və bağçalarda, məktəblərdə olsun sıx uşaq təmasları olduğuna görə toplumsal olan mühitdir. Müddətdə uşaq təması olduğuna görə bu xəstəliklərin uşaqlara keçməsi və yayılması çox görülür. Və bu da ailələr tərəfindən xəstəxanaya başvuruların çox olmasına gətirib çıxarır. Ailələri bu çox təlaşlandırır, çox narahat olurlar, çox vaxt düşünürlər ki, bizim uşaqlarımız tez-tez xəstələnirsə, deməli, bizim uşaqlarımızda həqiqətən ağır bir immun yetməzliyi var, ağır bir immun çatışmazlığı var, bədən müqaviməti zəifdir, bizim uşağımız irəlidə daha ciddi xəstəlik keçirə bilər kimi qorxularla gəlirlər. Amma əslində bu xəstələrin çox böyük faizi, hətta 50%-dən çoxu, əslində nə sıx xəstələnmə diaqnozuna girmirlər və əslində tamamən sağlam uşaqlar olurlar. Dediyim kimi, yəni bunun sıxlığı bizim üçün vacibdir. Məsələn, tənəffüs yolu infeksiyaları, bir uşaq bir ildə 5-6 dəfə
nəfs yolu infeksiyası keçirə bilər. Bu ağır bir bu səviyyəyə gəlməyibsə uşaqda təkrarlayan ildə 2 dəfədən çox orta qulaq iltihabı, pnevmoniyalara, ağır sinüzitlərə, xəstəxanaya yatış gərəkdirən pnevmoniyalara, antibiotik dirəncinə, dəri absellərinə, təkrarlayan sidik yolu infeksiyaları kimi bizim üçün alarm dediyimiz həyəcan verici əlamətlərin varlığını göstərən bir şey yoxdursa biz bunları çox vaxt normal uşaq olaraq qəbul edirik. Bir də uşağın təbii ki, inkişafı bizim üçün dəyərlidir. Əgər uşaq normal inkişaf edirsə, normal kilo alırsa, bu sağlam bir uşaqdır və bu ildə olan 5-6 dənə tənəffüs yolu xəstəliyi təbii ki, normal qəbul edilə bilər. Bunun üçün hər hansı bir dərman istifadə etməyə ehtiyac yoxdur. Sadəcə və sadəcə biz bu uşaqları dəyərləndirirkən bir neçə faktoru göz önündə bulundururuq. Bu faktorlar arasında təkrarlayan infeksiyalar həqiqətən səbəb olan, həqiqətən təkrarlayan infeksiya yaradan səbəbləri biz mütləq uşaqlarda kənarlaşdırırıq. Bu uşaqlarda nə ola bilər? İmmun yetməzliklər həqiqətən ola bilər ki, bu birinci və ya ikinci immun yetməzliklər ola bilər. Birinci immun yetməzliyi uşağın doğumdan gələn və ya sonradan özünü əlamətlərini verən bədəndə hər hansı bir immun defisitdir. İkinci immun yetməzliyi isə hər hansı bir xronik xəstəliyin nəticəsində əmələ gələn immun çatışmazlıqlardır ki, bu uşaqlarda nə ola bilər? Adi dəmir əksikliyi belə buna səbəb ola bilər. Astma xəstəlikləri, allergik xəstəliklər ki, bunlar uşaqlarda tez-tez xəstələnmələrə və xronik xəstəliklərə səbəb ola bilirlər. Malnutrisionlar olsun, bəslənmə əksiklikləri olsun, hər hansı bir onkoloji xəstəliklər olsun kimi xəstəliklər, endokrinoloji xəstəliklər, metabolik xəstəlik qrupları bunlar uşaqlarda zamanla immun sistemin zəifləməsinə və sıx xəstələnmələrə səbəb ola bilər. Və bu vaxt bayaq dediyimizdən fərqli olaraq uşaqlarda xəstəliklər daha ciddi, daha ağır seyirli və müalicələrə daha dirənçli olur. Və müalicəsi də daha çətin olur bu xəstəliklərin. Bir qrup uşaqlarsa var ki, bunlarda həqiqətən altında nə immun yetməzliyi yoxdur, nə araşdırırkən hər hansı bir səbəb tapılmır, amma bu uşaqlar həqiqətən də çox sayda xəstələnirlər. Belə olan uşaqlarda biz diaqnozunu qoya bilmədiyimiz immun yetməzliklər və ya hər hansı başqa bir altında yatan xəstəliklər ola biləcəyini düşünürük və yanaşmamız da uşağın klinikasına, infeksiyanın ağırlığına, hansı lokalizasiyada olmasına, hansı sistemi tutmasına bağlı olaraq dəyişir. Adi məsələn bir örnək verim. Toplumda ən çox gördüyümüz bizim xüsusən uşaqlarda dəmir əksikliyini biz çox görürük, aşırı çox görürük və dəmir əksikliyi özü adi bir element əksikliyi deyil. Çox ciddi əlavə təsirlər görə bilərik biz uşaqlarda. Necə məsələn, dəmir özü neytrofil dediyimiz bədənin əsgərləri dediyimiz hüceyrələr ki, immuniteti sağlayan hüceyrələr var. Onların funksiyalarında ciddi azalmağa səbəb olur və bu uşaqlar tez-tez xəstələnən uşaqlar olurlar. Yəni həm immun sistem, həm də əqli cəhətdən problemlər yaranır. Bəli, bütün hər sahədə bu dəmir əksikliyi olan uşaqlarda eyni zamanda iştahsızlıq yarana bilər ki, bu iştahsızlıq irəli dövrdə təbii ki, bədənin yapı daşları dediyimiz proteinləri, qidaları uşağa azaldığı vaxt irəli dövrdə xronik bir malnutrisiyon yaranır və bu da immun çatışmazlığa gətirib çıxara bilər. Ona görə də əgər həqiqətən uşaqda sıx təkrarlayan xəstəlik varsa, uşağın yaşı, onun faktorları, qidalanma şəraiti, əlavə xəstəlikləri hamısı dəqiq dəyərləndirilib, ona görə diaqnoz qoyulmalı və müalicə ona görə olunmalıdır. Bir də indi çox bizə ünvanlanan bir sual var allergiya haqqında. Mən amma ilk əvvəl bir daha tamaşaçılarımızı nəzərinə çatdırmaq istəyirəm ki, əziz tamaşaçılarımız, mövzumuz uşaqlarda təkrarlanan infeksiyalar haqqındadır. Qonağımız Respublika Müalicə və Diaqnostika Mərkəzinin Uşaq Sağlığı və Uşaq Xəstəlikləri uzmanı, pediatr neonatoloq Yalçın Mirzəyevdir. Suallarınız varsa həkim Atxatəş İşi Instagram səhifəmizə suallarınızı göndərə bilərsiniz. Bütün uşaq xəstəlikləri ilə bağlı Yalçın doktor canlı yayında cavablandıracaqdır və bir aksiyanı sizin nəzərinizə çatdırım. Respublika Müalicəvi Diaqnostika Mərkəzi 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə aksiya elan edir. Yalnız bir gün, 30 may, saat 18:00-dan 23:00-a qədər gecə poliklinikasında uzman pediatr neonatoloq Yalçın Mirzəyev tərəfindən bütün pediatrik müayinələr tamamilə ödənişsiz aparılacaq. Pediatr tərəfindən təyin ediləcək laborator analizləri isə 20% endirim həyata keçiriləcək. Ətraflı məlumat üçün əlaqə nömrəsini xatırladım. 012-913. Bu nömrəyə zəng edib ətraflı məlumat ala bilərsiniz əziz tamaşaçılarımız və bir sıra xəstəlikləri qeyd elədiniz ki, bunların daha doğrusu səbəbləri ki, bu səbəblərdən uşaqlarda təkrarlanan infeksiyalar rast gəlinə bilər. Həmçinin indi çox aktual bir mövzu mövsümlə də əlaqədar olaraq allergiya çox geniş yayılmışdı. Allergik xəstəliklər də yəni səbəb ola bilərmi? Allergiyanın özü də daha doğrusu bu xəstəliklərə səbəb ola bilər. Bəli, allergik xəstəliklərin ağırlıq dərəcəsinə görə biz bu uşaqlarda çox fərqli fəsadlar, ağırlaşmalar, fərqli problemlərlə qarşılaşa bilirik. Xüsusən tənəffüs yolu allergik xəstəliklərində, məsələn bu astma qrupunda olan xəstələrdə həm tənəffüs yolunun sensitivitəsində, yəni həssasiyyətində artış olması, bronx hipersensitivitəsi deyirik biz bu hala, həm bu haldan qaynaqlanan, həm xəstədə uzun sürən xronik xəstəlik olması səbəbilə, həm də istifadə olunan dərmanların təsirindən uşaqlarda təbii ki, immunitetdə bir azalma olur və bu azalma uşaqlarda infeksiya riskini, təkrarlayan infeksiya riskini artırır. Xronik və tez-tez təkrarlayan xəstəliklər olan uşaqların, yəni belə deyək, xronik deməyə də təkrarlayan infeksiyası olan uşaqların təxminən 10% ilə 30% arasında bu
topluma göre değişir. Avrupa'da alerji hastalığının olduğu gösterilir. Bu uşağların təxminən 10%'inde həqiqətən altında kronik hastalıklar olabilir bu uşağlarda. Dediğim kimi təxminən yarısında ise tamamen sağlam uşağlar olur. Bu alerji hastalıkları olan uşağlarda xüsusən tənəffüs yolu hastalıklarını biz çox görürük. Bu tənəffüs yolu hastalıkları olur. Bunun en önemli farkı ve en önemli problem neden kaynaklanır? Bu uşağlarda hastalık olduğu zaman, mesela adi grip infeksiyası olduğu zaman normal sağlam insanda infeksiya olur. 3-5 gün infeksiya alamətləri olur, öskürək olur, burun axıntısı olur, yüngül temperatur olur ve keçir gedir. Ama allergiyası olan hastalarda çok təəssüf ki, əlavə olan infeksiyalar küsurlu dövrana səbəb olur ve allergiyanın yarattığı fonda yaranan infeksiya özü de allergiyanın alovlanmasına səbəb olur. Bu uşaqlarda həm öskürək şikayeti, həm diğer şikayetler, infeksiyaya bağlı yaranan şikayetler həm uzun devam edir, həm müalicəyə dirənsiz olur, həm də daha ağır tabloyla özünü göstərir. Mən aksiyanı bir daha tamaşaçılarımızın nəzərinə çatdırım. Sonra istəyirəm Instagram suallarımızdan da səsləndirim tamaşaçılarımızı göndərib. Əziz tamaşaçılarımız, Respublika Müalicəvi Diagnostika Mərkəzi 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə aksiya elan edir. Yalnız bir gün 30 may saat 18:00-dan 23:00-a qədər gecə poliklinikasında uzman pediatr neonatoloq Yalçın Mirzəyev tərəfindən bütün pediatrik müayinələr tamamilə ödənişsiz aparılacaq. Pediatr tərəfindən təyin ediləcək laborator analizlərə isə 20% endirim olacaq. Ətraflı məlumat üçün 012-913 nömrəsinə zəng edə bilərsiniz. İstərim suallarımızdan da səsləndirin. Bir tamaşaçımız qeyd edir ki, mənim oğlum 1 yaş 1 aylıqdır və hər ay xəstələnir, allergiyası da var. Nə məsləhət görürsünüz? Yaş qrupu, xüsusən biraz əvvəl vurğuladığım kimi, bizim üçün dəyərli bir dövrdür. Xüsusən yəni yaş qrupunu dəyərləndirmək çox vacibdir. Xüsusən 1 yaş qrupunda, 1 yaşa yaxın, 6 ay 1 yaş arası uşaqlarda biz bu təkrarlayan xəstəlikləri daha çox görürük. Bunun səbəbi uşaqlarda, biz bütün sağlam uşaqlara çox vaxt, xüsusən Azərbaycan populyasiyasında bunun çox istifadə olunmaması ailələr tərəfindən çox təəssüf ki, bununla xronik xəstəliklərlə tez-tez təkrarlanan infeksiyalardan nəticələnir. Biz bütün sağlam uşaqlara, zamanında doğulan uşaqlara 4-cü ayından etibarən 1 yaşına qədər dəmir profilaktikası veririk. Bu profilaktika uşaqlarda qan azlığının və immun supresiyonun önünə keçir. İştahının daha yaxşı olmasına səbəb olur, uşağın daha sağlam böyüməsinə səbəb olur. Dəmir depoları daha tam dolu olur və bunu istifadə eləmir çox vaxt ailələr. Dəmir preparatından nədənsə biraz çəkinirlər. Halbuki əlavə təsirləri çox da belə ciddi əlavə təsirləri biz görmürük bu preparatın istifadəsində. Yəni qeyd edirlər ki, öncələr təyin olunmurdu, indi təyin edirlər. Biz niyə verməliyik? Bizdə bir problem olmuyor. Dünyanın bütün hər yerində, xüsusən inkişaf etmiş ölkələrində sağlam uşaqlara təyin olunan bir preparatdır. Bədəndə bir səhv bilinən tərsinə ola bir alışqanlıq, bədəndə hər hansı bir xronik əlavə təsir yaratmır. Bəzi yüngül şeylər ola bilər ki, qəbizlik biraz ola bilər, dişlərdə qaralma ki, biz bunları ailələrə necə etmək lazım olduğunu anlatırıq ki, bu fəsadlar görülməsin. Yəni bu qidalanmadan nasıl, məsələn, uşaq anası ilə qidalanırsa, 2 yaşına, 3 yaşına qədər, ona nasıl olmayaraq mı təyin edirsiniz dəmir preparatlarını? Bütün qidalanan hər şəkildə, çünki ana südü 6 aydan sonra, təbii ki biz 2 yaşına qədər ana südünün verilməsini məsləhət görürük, amma 6 aydan sonra ana südü uşaqların bütün qidalandırıcı vasitələrini qarşılamır və buna görə də 6 aydan sonra biz uşaqlara əlavə qidaya keçiş məsləhət görürük. Əlavə qidaya keçiş dövründə biraz da ondan əvvəl hətta depoların dolması üçün dəmir profilaktikası başlanır. Təbii ki, tək səbəb bu deyil. Bir yaşında 6 aydan sonra uşaqlar əlavə qidaya keçdikləri zaman əlavə qidaları düzgün istifadə olunmaması, rasional istifadə olunmaması, protein zənginlik qidaların az mənimsənilməsi uşaqlarda irəli dövrdə yetərli bir immun sisteminin əmələ gəlməməsinə və tez-tez xəstələnməyə səbəb olur. Bundan əlavə uşağın həyat şəraiti çevrəsindəki insanlar, məsələn, ailədə çox uşaqlı olan ailələrdə və ya həyat evlərində çox uşaqların olduğu toplumlarda, bağçaya gedən uşaqlarda, məktəb yaşında olan uşaqlarda təmas nə qədər çoxdursa, bu uşaqların başqa uşaqlardan xəstəlik alma riski artır. Virus infeksiyalarının belə bir xüsusiyyəti var, məsələn, qrip infeksiyalarında. Bizim bədənimizə düşdü virus infeksiyası, bizdə xəstəlik yaratdı. Sonra başqa bir orqanizmə keçərsə bizdən, eyni olduğu şəkildə keçmir. Qrip infeksiyası öz strukturasında dəyişiklik yaradır və təkrar o insanda xəstəlik yaradır. Və uşaq tamamen sağlama mərhələsində özündən yoluxan birincisindən təkrar o infeksiyanı ala bilər. Yani formulasını immunitet, dəyişmiş formada. Bəli, immunitet tamamen yaramır. Çünki bu infeksiyalar özlərini modifiye edirlər, dəyişdirirlər və immunitetimiz tərəfindən, immun sistemimiz tərəfindən tanınmayacaq hala gəldiklərinə görə təkrar o xəstəlikləri ala bilirlər. Qüsurlu bir dövrən yaranır. Ona görə də belə bir hal varsa, xüsusən hijyenə çox diqqət eləmək lazımdır və uşaqlarınızı qorumaq lazımdır. Yəni qorumaq dedikdə bəzi valideynlər qorumaq məqsədi ilə uşaqlarını bağçaya icazə vermirlər getməyə. Yani buna nə məsləhət görürsünüz? Yox, bu bizim məsləhət gördüyümüz bir şey deyil. Bağçaya getmək həm uşaqların inkişafı, əqli inkişafı, sosial inkişafı, həm immun sisteminin inkişafı üçün çox-çox vacib bir şeydir. Hətta sosial inkişafdan geri qalan uşaqlar olur ki, məsələn, danışmayan uşaqlar olur ki, bağçaya başlamaz 1-2 ay içərisində inanılmaz cavab alınır, sosial yanıt alınır, danışma düzəlir. Bağça çox faydalıdır təbii ki, həm uşağın əqli inkişafı üçün, həm irəlik eğitimi üçün, həm immuniteti üçün
sizin bəhs elədiyiniz kimi. Buradakı prinsip nədir? Uşaq belli bir yaş dövründə təbii ki mütləq xəstələnir. 5-6 yaş immun sistem inkişaf eləyənə qədər, bəli, yəni 6 yaş dövrünə qədər. Uşaq o qrip infeksiyasından qarşılaşıb xəstəliyi keçirir yüngül bir şəkildə və ona qarşı immunitet yaradır. Tamamilə steril bir şəkildə orqanizm böyüyə bilməz. Siz onu bütün xəstəliklərdən qorursanız, bədənin özünün immun sistemi yaranmaz təbii ki. İmmun yanıt yaranmaz və adi bir infeksiyada, uşaqlarda ağır fəsadlaşmış infeksiyalar şəklində özünü göstərə bilir. Buradakı səhv şeylərdən bir tanəsi də odur ki, uşaqlara immuniteti artıran dərmanlar istifadə olunur. Mən o sualı vermək istəyirdim. Bizə o qədər o sualı ünvanlayırlar ki, apteklərdən həkim nəzarəti olmadan immuniteti gücləndirən dərmanlar verir uşaqlara, preparatlar verir. Bu nə dərəcədə yanlışdır? Tamamilə yanlış bir şeydir. Ümumiyyətlə immuniteti artırmaq üçün sağlam bir orqanizmdə dərman istifadəsi bizim məsləhət gördüyümüz bir hal deyil. Məsələn, ən çox da bağçaya getmə dövründə, bağçaya getmədən əvvəl immunitet artıran dərmanlar başlayırlar ki, uşaqlara orqanizmləri güclənsin, xəstəlik keçirməsin. Bu tamamilə yanlış bir şeydir. Vəxtə vitamin C. Bəli. Yəni birincisi bir də ən çox həm bu iştahsızlıqlarda, həm yuxusuz olan uşaqlarda, həm tez-tez xəstələnənlərdə bitki tərkibli dərmanları seçirlər. Sanki heç bir şey olmayan, əlavə təsir olmayan dərmanlar kimi qəbul edilir. Halbuki mən bunu təkrar üstünə basaraq demək istəyirəm. Bizim ağır fəsadlar gördüyümüz dərman qruplarının ən çoxu, çox təəssüf ki, güvənli olmayan bitki tərkib dərmanlardır. Bunların bir çoxu xüsusi toksinləri var ki, bunlar hepatotoksik, yəni qaraciyərə toksikdir və bizim belə uşaqlar qarşımıza çıxır. Çox təəssüf ki, qaraciyər köçürülməsinə qədər gedən xəstələr ola bilir. Ciddi qaraciyər çatışmazlığı yarada bilirlər. Ona görə həkim məsləhəti olmadan, güvənli olmayan, xüsusən bitki tərkibli dərmanların istifadəsini məsləhət görmür. Təbii ki, bir dərman əgər güvənlidirsə, patenti güvənlidirsə, bitki tərkiblidirsə, kimyəvi dərmanların istifadəsindən daha ön planda biz onları tərcih edə bilərik. Amma bu dərmanları sadəcə və sadəcə həkim təyinatı ilə həqiqətən güvənli olanları seçmək lazımdır. İmmunitet artıran dərmanların istifadə edərkən xəstəni, bunu mən hər zaman ailələrə necə anlatıram? Siz sanki yoxuş çıxan bir insansınız və biri sizi arxadan itir və ya önündən tutaraq çəkir. Siz yoxuşu çox rahat çıxırsınız, amma buraxdığı anda arxaya doğru yuvarlanaraq düşəsiniz. Bu immunitet artırıcı dərmanların istifadəsini buna bənzədə bilərik. Buraxmaq lazımdır. Uşaq öz orqanizmi xəstələnərək, sağalaraq, immunitet yanıtı əmələ gətirərək o yoxuşu özü çıxsın, biraz yavaş çıxsın, amma sağlam çıxsın. Çıxarkən də ən təpəyə çıxsın və sağlam bir orqanizm olsun. İstifadə olunan dərmanlar tam tərsinə bizim uşaqlarda immun supresiyon, yəni orqanizmin immun sistemi basqılanmasına səbəb olur. İş görməyən bir orqanizm təbii ki paslanacaq, irəli dövrdə xəstəliklərə qarşı müdafiəsiz olacaq. Bitki tərkibli preparatlar haqqında əslində gözəl mesaj vermiş oldunuz. Çünki çox zaman fikirləşirlər ki, əgər bu preparat bitki tərkiblisə, heç bir əlavə təsiri yoxdur. Amma biz sizlə keçən dəfə efirdən sonra da söhbət edəndə qeyd etdiniz ki, narkotik preparatlar da elə onlar da bitki tərkibli olurlar. Yəni bu dərəcədə əlavə təsirləri ola bilər. Bu haqda istəyərdim biraz daha geniş məlumat verərdiniz ki, valideynlər, xüsusən analarımız uzaq olsunlar kör təbii sürətdə bitki tərkibli preparatların təyinindən. Yəni təbiətdə olan hər şey bitki vasitələri çoxdur. Yəni təbiətdə minlərlə bitki çeşidi var. Bunların hamısının güvənli olduğu anlamına gəlmir. Hər dərmanın, hər bitkinin mütləq sağlamlıq yaratdığı, mütləq orqanizmə xeyir verdiyi kimi bir ifadə çox yanlışdır. Bilirik, zəhərli bitkilər var, zəhərli göbələklər var, narkotik vasitələr hamısı bitki tərkiblidir. Yəni bu o demək deyil ki, bitkilər hamısı faydalıdır. İstifadə olunan bitkiləri də sadəcə və sadəcə təkrar edirəm, güvənli, patentli və həqiqətən təyinatına uyğun bir şəkildə istifadə etmək lazımdır ki, biz sonra bunların fəsadları ilə qarşılaşmayaq. Dediyim kimi, daha çox tərcih olunan preparat qrupu olduğuna görə və daha çox güvənilən preparat qrupu olduğuna görə çox təəssüf ki, təyinatsız və aşırı istifadəsi görülür və inan bitki tərkibli dərman istifadə edib qaraciyər çatışmazlığı olan, qaraciyər yetməzliyi yaranan, qaraciyər köçürülməsinə qədər gedən çox xəstə gördüm mən və ölümlə sonuçlanan xəstələr də ola bilir bu qrupda. Ona görə çox diqqətli olmaq lazımdır. İlk növbədə düzgün həkim mütəxəssisə müraciət olunmalıdır, əgər hansısa bir problem varsa. Əziz tamaşaçılarımız, mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Respublika Müalicəvi Diaqnostika Mərkəzi 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə aksiya elan edir. Yalnız bir gün 30 may saat 18:00-dan 23:00-a qədər gecə poliklinikasında uzman pediatr neonatoloq Yalçın Mirzəyev tərəfindən bütün pediatrik müayinələr tamamilə ödənişsiz aparılacaq. Pediatr tərəfindən təyin ediləcəyi laborator analizləri isə 20% endirim olacaq. Ətraflı məlumat üçün əlaqə nömrəsini xatırladım 012-913. Buyurub Respublika Müalicəvi Diaqnostika Mərkəzinə bu aksiyadan daha doğrusu yararlanmağınızı sizə tövsiyə edirəm. Doktor, mən Instagram suallarımızdan da istəyirəm səsləndirim. Bir analarımız ümumiyyətlə çox sual verir. Uşaqlarda diş çıxarma ilə bağlı ki, diş çıxaran zaman müəyyən problemlər olur. Bu normaldırmı? Qarın getmə olsun, hərarət artması olsun. Nə normal sayılır, fizioloji nə sayılır? Diş çıxarma dövründə uşaqlarda çox narahatçılıqlar biz görürük. Yəni
ister ağrıya bağlı huzursuzluk olsun, dişin kaşınmasına bağlı narahatçılık olsun, ağrı hissi olsun, biraz temperatur olsun, yüngülvari günde 2-3 dəfə olan diariya halları olsun kimi vəziyyətləri biz görə bilirik. Bu dövrdə təbii ki, diş çıxarma dövründə bədən orqanizmində bir dəyişiklik olur və burada steril inflamasyon dediyimiz bir hal təbii ki, görülür və bu dövrdə bədəndə dəyişikliklər yarandığına görə təbii ki, bu dövrdə müəyyən əlamətlərdən bu temperaturun olması olsun, yüngül az-az diariyanın olması, uşaqda narahatçılıq olmaması tamamen normal bir haldır və uşaq orqanizmin verdiyi normal bir yanıtdır. Burada istifadə oluna biləcək ən çox şey, yəni dişlərə tərkibində buradan vurğulayaraq demək istəyirəm, anestetik vasitələr içərməyən jellər sadəcə və sadəcə istifadə oluna bilər. Uşaqlara damaqlarına masaj, sərt masaj istifadə oluna bilər. Amma bunlar kesinlikle və kesinlikle içərisində anestetik vasitələr içərməməlidir. Lidokain tərkibli şeylər, navokain tərkibli şeylər, diş jellərinin tərkibində olanlar istifadə olunmamasını ailələrə məsləhət görürük. Bu da yenə çox istifadə olunan dərman qrupudur. Bu dövrdə uşağa da yaranan bu reaksiyalar üçün bizim yüngül təyin elədiyimiz az sakitləşdiricilər ola bilər, diş jelləri ola bilər, amma hər hansı başqa vasitələrin istifadəsinə ehtiyac yoxdur. Hə, bir də bu dövrdə uşağın istər qidalanması pozulduğuna görə, istər yuxu rejimi pozulduğuna görə, istər steril bir inflamasyon yarandığına görə uşaqlar infeksiyalara qarşı qismən daha açıq bir hala gəlirlər. Ona görə bu dövrdə, xüsusən böyük dişlərin çıxdığı dövrlərdə uşaqlarda ikinci infeksiyaları biz görə bilirik. Biraz daha çox görə bilirik. Digər bir tamaşaçımız sizdən xahiş edir ki, göy öskürəyi barədə məlumat verərdiniz. Uşaq 2 ay yarım qeyd edir ki, göy öskürəyi tutulub, peyvənd vurdurmayıb. Ümumiyyətlə, bu peyvənd haqqında da məlumat verərdiniz göy öskürəyə qarşı. Bütün Səhiyyə Nazirinin məsləhət gördüyü bütün peyvənd protokollarını biz bunu təkrarlayaraq vurğuluyuruq. Həyati təhlükə yaradacaq infeksiyalardan qoruduğuna görə bütün peyvənd vasitələri protokola uyğun istifadə olunmalıdır. Peyvəndlərin təbii ki, əlavə təsirlər görülə bilər, amma bu əlavə təsirlər o uşağın həmin infeksiyaları yoluxmasından daha az, yoluxma riskindən və həyat təhlükəsindən təbii ki, daha azdır. Peyvəndlər istifadə olunmayan xəstələrdə biz bu cür xəstəlikləri çox təəssüf ki, görə bilirik və bu həm uşağın özü, həm çevrədəki digər uşaqlar üçün təhlükə qaynağı ola bilir. Göy öskürə dediyimiz infeksiya uşaqlarda təkrarlayan atak şəklində, uşaqda qızarma və çox güclü öçrək ataklarının özünü göstərir və arxasından uşaqlarda tənəffüs çatışmazlığı və qusma şəklində bir kriz olur. Bu dövrdə uşaqlarda bir qrupunda ağır tənəffüs çatışmazlığı görə bilirik və biz bu xəstələri xəstəxanaya yatıraraq qospitalizasiyon şəraitində müalicə edirik, izləyirik. Amma böyük bir qrupuna çox ağır tənəffüs çatışmazlığını biz görmürük və ayaqdan izləm də eləyə bilirik biz bu xəstələrə. Sadəcə və sadəcə diaqnoz düzgün qoyulub, müalicə düzgün edilməlidir. Bir tamaşaçımız sual yazır ki, uşağım 9 aylıqdır, hər gün ən azı 2 dəfə qusur, süd məhsullarından daha çox inək südü eləyir ki, vermirəm, əlavə qidalanır. Həkim aparıb müalicə olunub, amma yenə də effekt vermir. 9 aylıq, gündə 2 dəfə. Nə qədər vaxtı belə qusur, onu qeyd eləyib. Yəni, bu dövrdə gündə 2 dəfə olan qusma, əgər kəskin yaranan bir haldırsa, yəni 2 dəfə çox bol miqdarda, çox say olaraq çox bir qusma deyil. Uzun və xronik bir dönəmdə olan bir şeydirsə, bu çox böyük ehtimal bunların altında refluks dediyimiz bir səbəb ola bilər. Amma əgər təbii ki, uşaq dəyərləndirilməlidir, altındakı digər səbəblər də kənarlaşdırılmalıdır. Uşağın inkişafı, kilo alımı, qusmanın müddəti, başlama dövrü dəyərləndirilib, ondan sonra bunun etiyologiyası haqqında qərar verilməlidir. Qusma əleyhinə olan dərmanların bir çoxunun əlavə fəsadları çoxdur və bu eyni şəkildə ailələrin evdə istifadəsi klinikanın maskalanmasına və həkimə gəlirkən diaqnostikanın atlanmasına riski yaratdığına görə belə olduğu hallarda dərman istifadə etmədən həkimə müraciət etmələri şərtdir. Digər bir tamaşaçımız sual verir ki, oğlumun 14 yaşı var, artıq 4 ildir ki, hər il may ayında, yəqin ki, allergik ola bilər ki, belə deyə, mövsümlə əlaqədar olaraq may ayında xəstələnir, kəskin öskürəklə. Çox narahat olurum ki, gələcəkdə ağciyərlərdə bir problem yaratmaz ki bu. Yəni, ildə bir dəfə olan xəstəlik, əgər ciddi bir pneumoniya deyilsə, infeksiya, ağır bir infeksiya tablosunda deyilsə, bizim çox da narahat eləmir. Bu qrup xəstələrdə təbii ki, allergik fon açısından dəyərləndirmək lazımdır. Atak sayı ildə 1 və 2, 3, bu belə az saydadırsa, bu irəlidə ağciyər üçün bir problem və ya astma üçün bir risk çox vaxt əmələ gətirmir. Bir tamaşaçımızın sualı, qızım 7 aylıqdır, doğulan gündən çox ağlayandı, yəni yuxusu da nizamı deyil, toxunduqda belə daim ağlayır, heç bir problem tapa bilmirlər, səbəbi nədir, amma çox ağlayır. Bu gələcəkdə bir problem yarada bilərmi, nə ola bilər, nevroloji bir problem ola bilərmi? Yəni, ağlayan uşaqlar bizim xüsusən kiçik yaş qrupundakı uşaqlarda həqiqətən həkim olaraq da bizi çox narahat edən bir şikayətdir. Çünki çox vaxt uşaq sadəcə və sadəcə ağlayır. Və biz instrumental laboratuvar, klinik müayinə ilə bunun diaqnozunu qoymağa çalışırıq. Bu qrup uşaqlarda çox vaxt bunun səbəbi bağırsaqda yaranan kolik qaz sancısıdır ki, bunu biz ən çox ilk 3 ayda, bəzən 6 aya, 7 ayına qədər uzanan dövrlər olur. Amma bunun toxunma ilə əlaqədar olaraq artması, uşağın adi oynatmağa çalışdığı dövrlərdə, uşağa təmas etdiyi dövrlərdə ağrının artması hallarını görmürük biz bu hallarda. Uşaqda tam tərsinə
ana ilə təmas sonrası ağrıda azalma görürük, narahatçılıqda azalma görürük. Yenə də bu uşağın da çox dəqiq bir şəkildə dəyərləndirməli. Çünki sümüklərlə ilgili olan bəzi xəstəliklər var ki, sümük sistemini tutan xüsusən bu xəstəliklər oynaq və sümük sistemini toxunma ilə yaranan ağrı olur və uşaqda ciddi narahatçılıqlar olur. Xronik fon görə bilirik biz bu uşaqlarda. Yaxın bir pediatr tərəfindən detaylı dəyərləndirilməlidir mütləq. Əgər altında ciddi bir xəstəlik görülməsə, sadəcə və sadəcə bəzi məsləhətlərlə izləyə bilərik biz bu uşaqları. Yəni mütləq müayinə olmalıdır və son bir dəqiqədə mən istəyirdim bizim tamaşaçılarımız sizə xahiş edirlər ki, məhz uşaqları bu xəstəliklərdən qorumaq üçün nə məsləhət görürsünüz, tövsiyələriniz? Bizim hər zaman ailələrə məsləhət gördüyümüz bir şey var. Unutmayın, tənəffüs yolu infeksiyaları belə, qrip belə çox az faizlə, 30-40% tənəffüs yolu ilə bulaşır. Siz qrip olan bir insanla açıq havada 1-2 metr məsafədən, yarım metr məsafədən qısa təmasda olsanız o xəstəliyi almayasınız çox böyük ehtimal. Amma siz bu xəstəliklərin bir çoxunu, xüsusən uşaqlarda tənəffüs yolu infeksiyalarını çox görürük, bir çoxunu təmas yolu ilə alırsınız. Və bu təmas yolu, belə deyək, bir statistika verim və əslində ilginc bir statistikadır. Uşaqlar, insanlar, normal populyasiyada insanlar bu virus infeksiyalarının 70%-ni gözlərindən alır. Yəni, qrip infeksiyasını belə biz gözümüzdən alırıq. Təmas edirik və o təmas sonrası, təbii ki, ən savunmasız yer gözümüz olduğuna görə, göz və üst təmas sonrası bu infeksiyaları alırıq. Xüsusən qapalı yerlər, alışveriş mərkəzləri, bağçalar, uşaqları mümkün qədər hijyen əməllərinə riayət olunmalıdır, sağlam bəslənməlidir, əl yuyulmasına xüsusən diqqət eləməli lazımdır və qapalı ortamlardan, xüsusən alışveriş mərkəzlərini aktiv istirahət yeri olaraq istifadə edəməmələrini məsləhət görürəm. Doktor, çox təşəkkür edirəm gəldiyiniz üçün, bu cür faydalı məsləhətlər, tövsiyələriniz üçün. Yenə gözləyici sizi. Çox sağ olun və bir də nəzərinizə çatdırım ki, əziz tamaşaçılarımız, qonağımız Respublika Müalicəvi Diaqnostika Mərkəzinin uşaq sağlığı və uşaq xəstəlikləri uzmanı pediatr neonatoloq Yalçın Mizəyev idi.